Salam dostlar, hoş geldiniz təzə vloga. Bu vlogu son zamanlar Moskvada ən çox yaşadığımız göy gürültüsü, şimşək çaxması, yağışla başladım. Yox, ara sıra üstü günlərimiz dolu, günəşli günlərimiz, hansı ki həmən özümüzü çölə bayra vururuq, günəş altında gəzintilərə gedirik. Bu vlogda da hər şey var yenə, həm ki alış-veriş, hazırlıq, həm də gəzinti. Magazinə çıxıram, çıxmamışdan qabaq dedim, Rəsula hədiyə almaq istəyirəm. Həmişə hədiyə alanda baxıram, hamamda nəyə ehtiyac varsa onu alıram. Çünki aldığım paltarları geyinmir, özümdən aldığım, yəni geyinmir, ya yaramır, ya rəzmeri olmur, ya harasısa materialı xoşuna gəlməyən olur. Yüzdən bəhanə tapır. Ona görə ən çox kosmetika şeyləri alınam. Nəyə ki qutalara ehtiyacı var, bundan ən çox işlədir. Bundan qutalır, bunu alaram. Penkasında biraz var deyəsən. Dezorantın lazımdır. Belə duxisi var. Öbürsə içi duxu da var. Onu koridorda şkafda saxlayır. Özüm də işlədən son duxular. Bunlardır. Soruşursunuz. Kosmetika duxu ətirlər göstər. Bir də bundan çox xoşum gəlir. Bu niyə daha xoşum gəlir? Daha doğrusu narkotik. Bunu işlədirəm ən son. Bu biraz şirindir. Və uşaqlar məndən çox fısqırdı bu Barbara. Barbara idi, Barbara da. Bu da bunda da az qalıb. Ən çox bu narkotika hazırda xoşum gəlir, işlədirəm. Bir də son duxilərim bunlardır, Signariana. Dedim onu da göstərim, soruşanlar olur, vlogda yazırsınız, maraqlı gələnlər olur. Heç nə, gedim magazinə, görək nə var, nə yox. Yine gördüm ki, Lentada səfərlə qiymət 400 manata qoyublar. İnternetdə lap bahadır magazinlərdə, başqa magazinlərdə. Sabun var orada, tamam. Ala. Gəlirəm, deyəm, baxalım. Almaya kupalini saldım. Deyir ki, qumral çınan istəyirəm, bağlı kupalini. Kupalini ki, əlinə balacaqdı, yaramadı. Makaron aldım. 20 dənə banka qapağı. Çörəyimiz. Bu pendirlər təzə gördüm. 800 qram, 200 rublə. Problemim görüm nə tərzi. İki dəfə görürəm bunlardan. Qiyməti ucuzdur. Ona görə keyfiyyətinə əmin deyiləm. O qiymətdə. Buna baxım evdə dedim, baxaram bir dənə alım. Bir dənə petruşka bir dəstə götürdüm. Gedək salatımızı hazırlayaq. Belə, iki dənə də çörək, bir dənə də makaron, peçeni uşaqlara. Bu qədər, bizim ki, bazarlığımız. Bir dənə də Niveyan, bunu da götürdüm. Uşaqlar da içi, biz işlətmişik, slime düzəldiyində tən çöpüyün qutatmışıq. İçində yox da. Mən də hansını alsam, bundan alıram. Diliyə, çüsvitilni koju. Çünki Rəsulun dərisi, Nə hansı firmanı alsam, Arko Aram deyir ki, pis oldu. Nə bilim, üzüm səpdi, düşmədi. Ona görə yenə də Niveyanın bunlardan alanda üstünə belə yazılanda. Hissiyyatlı dəyər üçün. Yenə bunlar yarayır. Səhərin alış-verişini eləmişik, saat 11-ə var. Evə girəm. Dəyəndə rəsə düşürdüm, olsunla evdən çıxırdım. Özümüzə qalsa, deyirsən, onu da eləyim, çıxaram, bunu da eləyim, birazdan çıxaram. Gəlir axşam günü orta, qoyduğum vaxtımda lazımlı şeylərimi alım, qalsın evdə həll eləmək. Evdə yaxşı iş var. Gələk, uşaqlar da durmuşdular, qumral tezdən durdu, atasının səhər yeməyi yedi. Bilirəsindən, banu da bizim arxamızda durmuşdular, çörək yiyincə alıqım. Gələk, işlərimizi qutaraq, sonra da görək nə qarım. Keçən vlogda demişdim ki, pomidorun qalanından pomidorlu, xiyarlı, biberli salat hazırlayasıyam. Bunu köhnə kanalımda da paylaşmışdım hazırlanmağını. Bilən xanımlar da var hazırlayan. Bilməyənlər üçün də bir də hazırlanmağını paylaşmaq istəyirəm. Çünki çox dadlı olur. Bizim ən sevdiyimiz qış hazırlıqlarındandır. Hansı ki elə bunu banka-banka açıb yeməklərin yanında Salat kimi yeri ləzzət eləyir. Mən ərzaqları tamamilə gözə yarı götürürəm, amma məlumat bölməsində çəki ilə, kilogramla qeyd eləyəsəm.
Gözəyarı götürürəm, çünki hansından daha çox sevirik, nəyin dadı tamı xoşumuza gəlir və evdə hansından nə qədərdirsə ona uyğun götürürəm. Nəhayətində bunlar turşudur, yəni mürəbbə deyir ki, şəkər az olsa qışqıra bilər, nə olar. Əsas duzu sirçəsi yerində olsun. Pomidorlar da birinci götürmüşəm. Baş tərəflərindən kəsirəm. Qaynar suda bunları qaynar suya salıb çıxarasıyam ki, qabıqları soymaq asan olsun. Çünki soyub təmizləmək lazımdır başlarının ağ hissəsini. Bu şəkildə elədim. Çünki pomidor çoxdur. Bu qədər çoxlu gərək su ayırardım. Ondan sonra belə dedim, süzgəcin içində asan olar. 5-6 dənə, 7 dənə birdən salıb. Harca 30-40 saniyə gözlədib çıxaram. Asanlıqla da soyulur. Bundan əlavə burada sarımsaq, soğan, biberdən, sirçədən, duz, şəkər tozu, bir də istifadə edirəm burada xiyar və acı biberdən. Yəni göyərtilərdən də petruşka, cəfərdən istifadə edəyəsəm. Bu ərzaqlarla çox dadlı qır salatı. Pomidorları belə soyub doğrayıram, qoyuram ocaqda bişməyə. Belə pomidorun canına isti dəyib yumuşalmağa başlayanda üzərinə bir az iri doğradığım göstərəsiyən biberlərdən əlavə eləyirəm. Daha sonra 4-də 1 halqa şəklində doğradığım soğanları, gəfərini elə ard-arda doğradıqca parıb qazana əlavə eləyirəm. Təkcə xiyarı ən axıra saxlayıram. Qarışdıra-qarışdıra ocaqda, yəni qazın üzərində qəşək bişiririk salatımızı. İki baş sarımsağı da eyni şəkildə xırda-xırda doğrayıb əlavə eləyirəm. Pomidorlar artıq tam yumuşalır, biber rəngini dəyişir. Bilirik ki, bu bişir də hazır olmaq üzrədir. Bir 5 dəqiqədə qaynasa hazır olasıdır. Həmin vaxtda üzərinə xiyarlar əlavə edirəm. Harca təxmini 2 kilo kimi xiyar götürmüşəm. Biberləri baxın, belə iri doğradım. Elə bil ki, bir biberi haradasa 8 hissi ayırdım. Xiyarın qabığını soymuram. Körpə xiyarlardır. Belə halqa-halqa dilikli bıçaqla kəsirəm ki, görüntüsü qəşəng olsun, qəşək görünsün. Çox da qalın, nə də çox nazik götürmək olmaz. Nazik olsa itib gedəsdə salatın içində əzilib, qalın da olanda yaxşı yəndə rahat olmur. Belə bu şəkildə xiyarları da salat bişməyə 5 dəqiqə qalmış qazanımıza əlavə edirik. Qəşək qarışdırırıq xiyarla bişir bir yerdə. Bankaları artıq steril eləmişəm, hazırdılar. Xiyarla bir yerdə mən salatın duzunu, şəkər tozunu, yağını da vururam. Haradasa burada 100 milli, 150 milli duru yağdır. Yağı artırıb azalda bilərsiniz. Mən belə nə çox, nə az olsun istədim. Bu qədər ərzağa 5 yemək qaşığı şəkər tozu, 5 yemək qaşığı da duz əlavə eləmişəm. Qəşək qarışdırıram. Xiyarın da rəngi bir az çönür, bir 5 dəqiqə, 6 dəqiqə qaynayır. Görürəm ki, daha bunu salata ocağın üzərindən götürmək lazımdır. Qazın altını kəsəndən sonra 200 milli kimi alma sirçəsi, 6-8%-lik alma sirçəsi üstünə əlavə edirəm. Üzüm sirçəsi eləmək olarmı? Olar. Amma alma sirçəsinin dadını çox sevirəm, həm də çox daha dadlı olur, daha faydalıdır məncə. Tut sirçəsinə, üzüm sirçəsinə baxanda, yəni şirniyyatlarda da, salatlarda da ən çox alma sirçəsinə üstünlük verirəm. Ağ sirçə, mağazadan alınan ağ sirçələri sevmirəm. Onlar salatlara daha yaxşı gedir, bəlkə də saxlanmasına görə. Eləcə də essenslərdən, yüksək faizli sirçələrdən istifadə edən deyiləm. Sadəcə 6-8%-li, əgər təbii olsa, yəni evdə hazırlanan lap gözəl alma sirçəsi, mənə görə daha xoşdur. Mozma, xiyarın rəngi dəyişdi. Bir də əks qaynadı. Sirçə də əlavə edirik. Şu altını kəsmişəm də. Sirçədən sonra qaynatmaq olmaz. Salatlara sirçə vurandan sonra, məsələn, alkoqollu şirniyyatlarda heç vaxt pişirmək, spirti qaynatmaq olmaz. Sirçəni qaynatmaq olmaz. Evet. Dadı qaçasıdır çünki.
İkinci dəfə seçilməyə pişti, hazır oldu. Bankalara yığdım. Qoydum sobada 1-3-5 dakika qaynadı. Sonra da qapağını bağladım. Skoçladım. Yığdım. Qışlıq. Bu da çeçen ildən qalandı bu 2 dənəsi. 2-3 dənəsi. Qabağa qoymuşam köhnələr ki, birinci ola işlədərəm, sonra təzələrini işlədərəm. Aşağıya da mürəbbələr yığmışam, yenə köhnə mürəbbə bir dənə budur, bu kompotdur, cavalı kompotdur, bir də gilas mürəbbəm köhnədən qalan içsini qabağa qoymuşam, qalan hamısı təzədir. Dedim, ola işlədərəm köhnələr, sonra təzə. Bu da qışlıq şeylərim, yenə də yəqin ki, hazırladıqca çəkərəm. 2 balonda xiyar turşusu eləmişəm. Onda birini yemişəm. Demək olar ki, 2 gün sonra. Biri də kuknadadır. Bugün yenə kuknamızı yığmışıq teleşkiyə. Akşama nə bişirəsiydi olsa salatı, əti, yeməyi doldurmuşuq, soku suyu. Hələ bir teleşkədə uşaqlar apardı, mangalı təmirir tadı. Sağ olsunlar. Yaxşı böyük zarayraşlarımızın. Burada kampanya var, piknik eləyirlər. Deyirəm ki, qoy teleşkiyə. Deyir, yox, kömək eləyim. Həftən biri gəlmiş yoxca yer olsun. Maşallah, bir günləmiş bir gündə. Bir gün isti, üç gün yağış, sabah yağış deyirlər. Bir torpaq qurusun. Keçən gün parkda otura bilmədik yerin suyundan. Buzladıq, ədiyalı salıq. Ağıllı qoruluq. Salam. Mən bir şey deyim. Yıxılmışsan? Aynen. Niyə? Vali bu uranı niyə? O düşdü öyle. Dayan. Hardan yıxılmışsan? Niyə? Suyla yox. İşin olmaz düzələrsiz. Ehtiyatda olun da qoşum. Yıxılmayın. Niyə işləmişdi? Qatalda işləmək. Hər yerə düşdü. Hə, onunla yox. Az-az yox. Sudan yaxşı istifadə edin. Burada ədiyaldan zatdan salaq. Oturaq. Hə, burada olaq. İndi mama mangal qalıyəsdi. İlyasa demiş oq oranda ocaq qala, çaynik qoy qaynasın. Bugün samovar gətirməmiş oq, yerimiz yox idi deyə. Çaynik də çay qoyarıq. O da hələ ki, qızlara icəşir. Demişəm ki, uşaqlarının işin olmaz. Rəşdə də kartof yumağa çalışır. Kartofu magazindən aldıq deyə evdə yuyanmamış oq. Qalan hər şey yumuşam, badımcan, biber, pomidor, hamısı yuyub çayaqdı. Mama, bu nədir, nədir isə? Lüləçə bax, eləyirəm. Əti biraz gec eləmişik deyə. Evdə vaxtımız olmayıb ki, yoğurub xaladinlikə qoymağa. Ona görə də soğanı maşından çəkib, suyunu sıxmışam. Salamlar. Yoxsa belə də lüləçə baba xırda-xırda ətin soğanla doğrayırlar. Hər ölkənin, axşam üçün o da deyilir, rəşdə. Öz çababı var. Hə, sən də çıxdın. Görsən, lülə çabaq da adi. Məsələn, türklər köftə bişirir də. Olan köftəsi, məsələn, tam təqdirdir. Biber vururlar, nəm nə vururlar. Lülə çababa biz sırf ət buyuruq, bir də soğan vururuq. Xırda-xırda doğrayırıq. Ruj, qarda da rəşdə. Məsələn, türk çababı xırda tiçək ətlər eləyir. Biz sümüklü qəşək, antilikot, xırda ətlərlə rəsul olaraq ət görmüşsünüz, sən buna xırdalar, onu da başından çəkib qatdım bura. Ki, bizə mən xırda-xırda ləzzət eləmiyəm bundan bu qəşək. Lüləsə bax. Mama, əçəm. Toyuğu da qoymuşuq qəşəyə. Əç ver qızım, əç ver. Evdə rəşdədə mən də hazırlayıb gətirmişuq. Yarısı mayoneslidir, yarısı da çəçotu. Priprava. Burada antilikotumuz var. Antilikot. Antilikot, burada bir de burada. Bunda axşama tərəfi ikinci növniyə, birinci yin bişirir bilərsər, inşallah. Kimi eləyirəm, əmə? Sən canı eləmə, quzum. Nə onu qaynan elədim də. Bana mə?
Dedə çababa nə qədər qəşəng yoxursan, o qədər şişdə qəşəng qalır, sözləri baxan olur, köçülmür. İndi yasetkada bişirərəm, çəkirsən qumra basmısan? Hə, çəkirəm. Ya şişdə bişirərəm, ya da çöy, bilmirəm, hələ fikirləşirəm, ya da burada. Spasibə, sağ ol, bana onu. Yavaş yerə töhmə əti. Mama, sən də gitsin. Çəbə, bəs də, yox. Sürək gərək yox, su alasız. Ocak kalmak istiyor, çaynık koyar. Tavuk pişip, kalan budur, yiyilip. Natavan indi. Çöfte hazır. Lüle oldu çöfte. Çünkü bu kadar dinlikte kalmak da festi. Korkuruk ki birden dağlar. Bir de köpeli eliyelim. Uşaklarda, uşaklarda çabak eliyelim. Banu, yana razın. Akuratnika. Bu da tərəvəzlərimizdir, qoymuşuq. Pişsinlər, salat eləyək. Muzikamız da var. Düzdür, biraz bizə tempimiz uyğun gəlmir. Dətdə pəri. Qumru bana sən hələ yeyib qutarmadın. 5 dakika çayını bir de çektir. Koy görün Banu neyini yer. O çayını koyunlarım. Banu neyinirsin kızım? Banu. Dayan. Banu. Tuvalet çağırdı. Marshmallow. O istiyor oradan çıkartsın. Tuvalet çağırdı diyende Natan temizdi de. Salfetka denen. Toka. Это салфетка, чайника бахом. Чайники да гайнат магастири. Точно? Про картоф такой мешок, тюрей. Сини помогали кайнам. Ох! Дюшюр кедир аэропорта, Внуково кедир. Внукова gedir, düşür. Bilmirəm, bilmək də istəmirəm. Oxşama da tür. Buzlu su çəkək, yalnız lülələrimiz. Yağ axdıqca qəşəy olsun ama çöpdə kimi oxdayıq. Çayımız da qaynıqdır. Rəşdə salat düzəldir. Badımcanlarımız da bişifdilər. Bəh, bəh, bəh. İlyas bizə çay süzür. Çox sağ ol İlyas. Mamiyə də bir dənə verinci mi? Oo, yanıyor. Hanı şey? Su hanı? Dəyən telefon söndür. Pişirir, pişirdikcə də idiqla başın arasına qoyur. Sizə də göstərdim də. Aa, su səp, su səp. Su səp. Sıx, sıx, bundan keçə, təsək, təsək, bana, qımra. Sulu da. Xoşma. Çox qəşəngdir, çox. Əsəl, gülə. Yadılıb qətlətə. Qətlət formasında, amma tadım gəlir. Yaxşı olur. Bu da heç bir mən işlərindən də. Böyrək. Nə bundan? İyi gəlmir, yox. Bir dənə pis iyi gələndir ki, bunu da vəcəlmir. Bir şey verməmişsən. Bu sikinlə əlaqədə bir orqandır deyə, hər deyən. Baxma, daba. Bunu deyirəm də, izah eləyirəm bir həkimcə.
Çababçı, çabab. Kumrağa deyirəm ki, su tök, ona deyim mən çabab su, o da söndürənəm deyim. Məsləh kimi də, indi bu da... Duz, duz da tök. Duz nata yerin altında. Məsəl yolda da gəlir, o gəlincə, dedik onun işini asanlaşdıraq. Dedik de gələndə uzun bişirəsəm onlara, deyim yersin. Yersin bişirdik, yersini saxlayırıq rəsələ. Hə, deyirək hazır qəşəyi, o da düşüttü da, mangal çözə düşüttü. Hə. Hayıftı boşa yanmasın, o öcəlincə yarım saat acələsdi. Yarısında da saxlamışam. Mütləq hesab atmalıdır, bayağı onu deyəm sər. Durub deyəsdi, təmiz paltar deyə büyüncə yedirib çıxartmışdı. Dedim, qoy özüm bişirim, dayı o məyini təmiz qalsın. Sə tək ama bir dənə bir partiyanı saxlayırıq ona. Kartoşkalarımız yarısı pişib, yiyiblər uşaqlar. Hə, uşaqlar deyim, rahat pişəm, yiyiblər. İşte. Bu salatımızdı, bir kabullenmişik. Net bana, net pakanize. Şimdi stolumuzu, süfremizi açaq. Geçek. Ha, ne tamam. Güzelde stol. Fokus, mokus bir de hazır olalım. Trulala. Mangal tatmış o meclisinin sonuna yakın. Bir de iki daha burada kaynadı. Süfremizi reçte kurdu, bakın bakalım. Stolumuz hazırdır. Bir daha çabuklar kalktı. Aslında bir şey. Atırınca partiyen gözleriyik. Şey, karende cert malada çalamayız. Ne tamam malada çalamayız. Ne tamam çalamayız. Ya voleybol oynuyorlar. Bakın, bakın siz oynayan voleybolu. Topu da orada. Nasıl? Мелюк, лучше вот это возьми, тут меньше мяса, чем там. Где самовар, как мы дичь, а грызы ей рёхто. Сами как мы дичь. Ай! Чифарик, надо. Был белый, стал чёрный. Почему самовар бывает всё время золотым? Почему я чёрный? Yedi işte, yine de çay. Ben maşamı burada saklayacağım. Çayda. Burada. Ha, bura gelsin. Ben oranda. Ben o bir tane bir parkın yanına gireceğim. Hemen dur bir tane. Salam öyle çekirem işte. Böyle çekirse de söneriz. Ha, oradan göster. Ha, ben. Ahmet Bey. Ha, ulan çay kaynardı. Koy soysunlar. Akşam oldu bu ağrılar etmedi yatmağa. Rica edin. Biz yorulduk, bunlar yoruldu. Bunlar yakındı, bunlar yakındı. Hamı gidipti. Üç dört katır adam kalıp. Спасибо большое. Все, все, исчезли. Хэлэ чай тезда, ачырык тезда. Машмелон да едиз кутардыз. Асил машмелон ери иди. Мелекет машмелон. Uşaqlar işini bir ədiyalı biçmiş. Mələyə bir kuruq göndərmiş su dalıca. Uşaq gücdən su tapıb. Niyə mələk almamışdı məşmələk? Məşmələk yada düşdü ki, bala, su dərdində idik. Axşam məndə yaxşı çəkmək, son qarandıq çəkmək. Niyə, normaldə, şıx var deyə yaxşıdır. Düşür, düşür. İlya, sən yenə gəldin. İlya, bozra şəhəriz. İlya, sən dala göndərim cəza məntəqəsində. Ruki bəyə! Руки вверх! Чешир сос! Чурмия! Ну, чечирим! Я с вами хочу, я не могу! Ай, Дуня, а меня-ка не я не рассудился!
Ona göre de ben vlogger değilim de. Sen bir şey değil, bakırda basılsın kulak. Dayaktanım seçirim sen de mi? Çevirmişim. Şürüy. O da sizde olara bağlan şey. Ciğer şiirler. Elini koyuyor. Çünkü ben de sizde yiyeceğim. Kum ve banu. Ah seni banu. Ay ya nasıl? Hamı gedib de. Biz doymuruq meşədən. Nə meşədən doyuruq, nə bir-birimizdən doyuruq. Nə çaydan? Çaydan danışma. Şən şey yoxdur. Acil məlumdur. Cəbuncu, sən boynullara uyğundur. Dolasın, sən istəyirsən, axta qalasın. Bu şəkildə, ən şey sən çıxır. Çoxlu deyim, aman paltarı hamıdan istəyir dünyada. Ən istəyir. Gəlim, gəlim. Yo, yo, yo. Sen bir daha odun cefere bir tane odun cefere. Adam da. Odunlar hamısı yaşta onsuz. Təmiri qoydu bunu. Uşaqlar bayaq yedi, qoymadı qalsın. Sür, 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 işə bax. Tez ol, tez ol. Nə təcətim, sən elə də para İlyas. Xoza kamera, xoza. İçi öldürənə sürdün də, bilmirsən. Səh, axşam evə qayıdırıq. Əsıl maşınla qayıqda biz gəlirik. Teleşkamız var deyə. Bizdən bugün nə bu qədər. Gecəsi xeyrə qalsın. Xeyrə qalsın.